rayonlara giriş-çıxış tətbiq olunan xüsusi karantin rejimi ilə əlaqədar bir rayondan digərinə giriş-çıxış məhdudlaşdırılıb. Yəni dünənədək bu qadağa ancaq Bakı, Sumqayıt və Abşironu əhatə edirdi, amma bu gündən etibarən isə bütün rayonlar üzrə bu qadağa tətbiq olunur. Yəni artıq bir rayondan digərinə keçmək və ya Bakıdan qeydiyyatı olan şəxslər rayona gedə bilirdilərsə gedə bilməyəcəklər və ya rayondan ə, Bakı qeydiyyatı olan şəxslər Bakıya gələ bilirdilərsə gələ bilməyəcəklər. Bu gündən artıq bu məhdudiyyət tətbiq olunur. Necə tətbiq olunur? Diqqətiniz ekranda olsun. Ağdamın cəphəkəndlərinə giriş və çıxış məhdudlaşdırıldı. Səhər saat 08:00-dan başlayaraq Ağdam bədə və Ağdam Ağçəbədə istiqamətində rayon arasına giriş-çıxış nəzərlə tutuldu. Başçay, Qətar rayonunda yaşayırsam, hal-hazırda, buyurun, sağ-salamat, uğurlu yollar. Xüsusi təyinatlı o cümlədən təcili tibbi yardım, qəza bərpa xilasetici, həbelə yük daşıyan avtobulların hərəkətə istisna olmaqla, rayonun səyahət məqsədi ilə gələn sürücü və qonaqların girişinə eyni zamanda rayondan çıxışına imkan verilmədi. Nazirlər kabinetinin müvafiq göstərişinə əsasən, koronavirusun yayılmasının qarşısını alınması məqsədi ilə Ağdam rayon polis şöbəsinin Dövlət Yol Polisi bölməsi və şəxsi heyət düzənləmiş işləmlər keçmiş. Rayonun girişi və çıxışı nəzarət altına alınmış. Bu ana qədər 300 ədəd rayon qeydiyyatı olmayan nəqliyyat vasitəsi geri qaytarılmışdır. Təxribat xarakterli dezinformasiyaların yayılması ilə bağlı maarifləndirmə işləri aparıldı. Vətəndaşlardan xahiş olundu ki, yalnız rəsmi məlumatlara etibar etsinlər.